Hamıya salamlar dostlar. Mən Zəki. Bugün təzə bir video ilə daha qarşınızdayam. Bugün sizinlə birlikdə Raftın təzə bir bölümünü izləyəcəksiniz. Video keçməzdən əvvəl əməyə hörmət olaraqdan video like atıb kommentdə fikirlərinizi bildirməyi unutmayın və kanala abunə olub zəngi də açsın ki, təzə gələn videolardan xəbəriniz olsun. İndi isə keçirik videomuza. Gördüyünüz kimi videoyu günün doğuşu ilə, günün açılışı ilə elədi. Gördüyünüz kimi sizə demişdim, hər videoda yeni bir şey göstərəcəm, yeni bir şey göstərməyə çalışacağam. Bu videoda bir dəyər 3 dənə təzə bir yeni şey, yeniliyi göstərəcəm sizə. Bir, artıq torç düzəldə bilirik. Torcu gördüyünüz kimi bura hələlik qoymuşam ki, köpək balığı qəlib çişdiyib aparmasın. İki, gördüyünüz kimi yerə filəli, yəni torlarla dolu taxtalarını yer düzəldirik. Buna ilişir, bunun ətrafından keçən ləvazimatda. Biz də onlardan asanca yığa bilirik. Və 3 sandıq düzəldə biləcəyik artıq. Yəni üstümüzdəki ləvazimatları, artıq ləvazimatları ora qoya bilmək üçün. Bu da çox qəşəng oldu. Birinci sandıqla düzəldərək başlayaq, hara qoyaq. Belə qoyaq məncə. Burada pis olmayacaq. Bəli, bir dənə hələm ki, bəsdir. Metalımız da 5-də oldu. Bu yaxşı oldu. Gördüyünüz kimi yaxşı oldu. İlərləməyə davam edirik. Hook da aldıq. Bəli. Yox, bu qalsın üstümüzdə. Bunu at. Qumu at. Bunları at. İp qalsın hələm ki. Burada qo qalsın üstümüzdə. Bir daha tezden su içə belə rahat rahat. Su dedim, su. Balığımız da var burada. Balığı belə qoyaq. Bəli, əlimizə də belə köhnə alaq. A, nə qarşısın o? Bu da götür. Dostlar, gələn dəfə, bu videoda da hələm ki gəlişməyə oynayırıq. İndi sizinlə birlikdə biraz saxta odun yığacaq və ikinci mərtəbəyə çıxacaq bir azdan. Burada götür. Bəli dostlar, gördüyünüz kimi hamısını yığırıq, hər şeyi toplayırıq və tək oynamaq bu oyunu pis olur. Çünki normalda oyunun özü, yəni PC-də, kompüterdə, onlayn da oynamaq olur. Amma mobildə təkcə olur. Önəmli deyil, biz bu oyunu qutaracaq, bitirməyə çalışacaq. Onsuz yeniliyi bir şey gəlmir elə də. Biz də çalışdığımız qədər bu oyunu bitirməyə çalışacaq. İndi. Buradan belə çıxaq da. Oh. Ayda, çaşıb düşmüşəm suya. Birini də çıxam bilən buradan. Yox, bura üzə taxta qoymalı yox. Onu taxta qoymalı yoxsa bizə qoyarıq. Deyəsən, sütun lazım. Sütun lazımdır bunun üçün. Hə, sütunumuz da var. Amma ipimiz satmır. Ayda, ip. O qədər ipimiz var idi. Ehtiyacımız olmaya. Lazım olan şey istənməyəndə həmişə olur. İstənəndə isə ehtiyac qalmış ona. Çək, çək. Çək, düyük. Burada ip düzəldə. Sütunların qoyaq. Suyun içində sütunlar.
Tamamdır. Bir de üstünü koyduk. Sonra bu düzeltme. Ayda ip çatışmamazlığı. Neyse biz biraz etraftan şeyler, eşyalar. Salak gelme. Köpek balığın gelmesini hiç hoşlanmıyorum. Yığ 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 çek. Metal tahta ip de biraz. İple doluydu üstümüz. Olsun video videodan əlavə çalışıb dostlar. Gələn videoda böyük ehtimalla burada 2-3 də sandıq görürsünüz. Bəlkə də daha çox. Bunları da götür. Buralığı ya da belə genişlədəcəm. Yəqin bu hissəliyə belə sandıq odası eləyərəm. Baxın bir daha görüm gələn dəfə nə açılır. Bu 19-cu level bu bilmirəm nədir. O sözü 21-23-cü level alacağım belə buradan bir otaq açaram. Belə bir otaq açaram buradan. Yataq otağı, əşyalar. Buradan buranın yuxarısında ancaq çıxaram oradan. Yuxarı orada ikinci mərtəbə eləyərəm. Bundan da çıxdı. İpimiz oldu. İpimiz əla, ipimiz də qəşəng. İndi of, düşürdüm özü. Nə tür olacaq belə? Bir yerə qoyulur. Bir yerə qoyulur. Bunu götür. Bunu qoyaq. Ha, dedim bildim. Bəli, başa düşdüm. Yenə ip çatmır. Yo, ipimiz var. Aha, köpək balığı gəlir. Gəlir. Dalamı suz adamı. Götür. Götür su da çözünlü. Su burada olmalıdır. Suyu da koyduk. Suyunu da koyduk. Tahtasını atak. Gördüğünüz gibi faydalıdır bu. Üstümdə yer var axı. Üstümdə yer var. Bunu da belə eləyək. Götür bu. Bir də suyumuzu içək belə. Buradan dostlar qabaqdan gələnlər daha yaxşı ola bilər. Gör. Oyda.
Biraz if düzeldi. Böyle. İfimizi düzeltti. İndi çıxar ikinci mərtəbəyə düzeltməyə. Niye düzel? Ha, bəli dostlar, başa düşdüm. Hər birinə qoymaq için sütuna ihtiyacımız olacaq. Böyle baxa buralığı. Hər birini qoymaq için altta sütuna ihtiyacımız olacaq. Neyin hər? O, mən düzeltirəm videodan. Xaric sütunlarına yadına. Problem 4 o. Bura yüngül bir ki. Bəli, bitti. Bu da bitti. Bir dənə də biraz balıq tutaq, onunla da bugünkü bölümümüzün sonuna gəlirik. İki dənə balıq tutaq. Səbirli işdir balıq tutmaq. Balığı tutmaq için sakit olmaq lazımdır. Bəli, balıq gəldi. Hara qaçsa? Hara qaçır abi? Qaçamaz və tutdu. Birini də tutaq. Sakitcə balığın tutulmamızdan. Qaçma, qaçır. Çox çətin. Qaçır, qaçır, qaçır. Hayda. Nə problemli balıq imişsən sən? Bəli, günahını. Dostlar, günü görəmirəm. Yəqin ki, bir yanlıqda yatdı dardasa. Təpə, təpə deyilmiş. Gün orta, gün düşür gözümə. Yaxşı dostlar. Hatta yenə hər videoda bir dənə səhvim olmalıdır mütləq. Mütləq olmalıdır bir səhvim. Bunu götürüm. Yanlışlıqla oraya parçaladım. Neynə, mən onu düzəldirəm sonra. Bəli dostlar, bu videodan bu qədər olsun. Sizin ürəyinizi çox sıxmaq istəmirəm. Gələn dəfə daha yaxşı kəşf edib, daha yaxşı şeylər göstərməyə çalışacağım sizə. Əslində bu oyun daha maraqlı ola bilərdi. Oyunda kompüter versiyasında adalar var. Adalardan da əşyalar toplanır. Hələm ki bu oyunda adalar görməmişəm. Bəlkə ilerleyen zamanlarda görə bilərik bizə. Bəli dostlar, gələcək videolarda görüşmək üzere. Özünüzə yaxşı baxın. Əlvida.